الله أعبد مخلصا له ديني. بسم الله الرحمن الرحيم. الحمد لله وحده والصلاة والسلام على من لا نبي بعد ما بعد. Yani araçta bu günler götüreceğimiz Allah Subhanahu ve Teala El-Mecid ismidir. El-Mecid. El-Mecid yani şan şöhretli, şani uca olan, əzimətli olan mənasındadır. Və yaxud da misal üçün ad və sifətlərində geniş olan, adlarında, sifətlərində hədsiz şəkildə geniş olan əzəməti, ehsanı, qüdrəti, böyülüyü geniş olan Allah Subhanahu ve Teala mənasındadır. El-Mecid. Quran-ı Kerimdə Allah Subhanahu ve Teala El-Məcid ismi iki yerdə keçməkdədir. Onların birincisi Hud surəsi 73-cü ayədə Allah Teala buyurur ki: "Və rahmetullahi və bərəkətuhu əleykum əhləl-beyti innəhu hamidun məcid." Ey ev əhli, Allahın rəhməti və bərəkəti sizin üzərinizə olsun. Həqiqətən də Allah tərifə layiq və şan şöhrətlidir. Digəri isə Buruc surəsində 14-cü 15-ci ayədə keçir. Allah Teala buyurur ki: "Huvel Gafurul Vedud zul arşil mecid." Bağışlayan da, seven de odur. Erşin sahibidir, şan şöhretlidir. Yani bu burada El-Mecid ismi burada Allah Subhanahu ve Taala'nın sıfatı kimi de gelebilir. Erşin sıfatı kimi de gelebilir, okuna bilər. Yani şan şanlı Erşin Rabbidir veyahut da bu mənada oxuna bilər. El-Məcid isminin mənası bayaq dediyim kimi, yəni Allah Azze ve Celle sifətlərində genişdir. Allahın kərəminin, ehsanının, lütfünün genişliyinə dəlalət edir. Və bu ismin bir mənası yoxdur. Bir neçə mənası var. Allah Subhanahu ve Teala kitabında, yəni Quran-ı Kerimdə bir çox ayələrdə öz nəfsini şənini ucaldaraq öz nəfsini tərif edir. Və hətta demək olar ki, Quran-ı Kerimin bütün ayəsində Allah Subhanahu taala əzəmətləşdirilir. Allah Subhanahu taala'nın sifətləri uza tutulur. Və Quran-ı Kerimin ən əzəmətli ayələrindən sayılan Kürsü ayəsində, Ayət-ül Kürsü, hansı ki hər fərz namazınızda oxunur, yatanda oxunur bu ayə, Quran-ı Kerimdə ən əzəmətli ayədir. Bu ayədə Allah Subhanahu ve Taala'nın 20-dən çox sifəti zikr olunur. Və həmçinin gözəl adları zikr olunur. Və həmçinin İxlas surəsində Allah Resulü sallallahu əleyhi və səlləm deyir ki, Quran-ı Kerimin 3-də 1-inə bərabərdir. Və bu surədə də Allah Subhanahu ve Taala'nın həmçinin gözəl adları və uca sifətləri zikr olunur. Həmçinin Fatiha surəsi Fatiha surəsi Quran-ı Kerimin ən əzəmətli surələrindən biridir. Və Fatiha surəsinin yarısı Allah Taala'nın tərifdən və Allahın şənini uca tutmaqdan ibarətdir. Müslimdə keçən hədisdə Abu Hüreyra radiyallahu anhu rivayət edir hədisi. Allah Resulü sallallahu aleyhi və səlləm buyurur ki, səhih hədisdə Allah Taala dedi: "Qassamtu salat beyni və beyni abdi nisfeyn. Və li abdi mə sələ. Və idə qalə abdu elhamdülillahi rabbil aləmin, qalə Allah-u Teala həmədəni və abədəni. Həmədəni abdi. Və idə qalə ar-Rahman ar-Rahim, qalə Allah-u Teala əthnə aleyhi abdi. Və idə qalə məliki yevmiddin, qalə Allah-u Teala məccədəni abdi. Və idə qalə iyyəkə nəbud və iyyəkə nəstəin, قال هذا بيني وبين عبدي. وبيقول حديثه الله تعالى deyir ki mən namazı qulumla öz aramda ikiyə böldüm. Qulum deyəndə ki elhamdülillahi rabbil alamin, Allah təala deyir ki qulum mənə həmd etdi. Və qul deyəndə ki ar-rahmanir rahim, Allah təala deyir ki qulum mənə səna etdi. Və qul deyəndə ki maliki yevmiddin, din gününün sahibi, qiyamət gününün sahibi, Allah təala deyir ki, qulum məni təriflədi. Başqa rivayətdə qulum işlərini mənə həval etdi. Və qul deyəndə ki, İyyəkə nəbudu və İyyəkə nəstəyin, Allah Subhanə təala deyir ki, bu qulumla mənim aramdadır və quluma istədiyi veriləcək. Və qul deyəndə ki, İhdinə sıratəl müstəqim,
صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين. Allah Teala diğer şey bu kulum içindir. Ve kulumun istihunda kulumun istediği vardır. Yani bu ayette insan ne istiyor? Bizi doğru yola yönelt. Nimet verdiğinin, nimet verilenlerin yoluna azmışların zelalete düşen olanların yoluna değil. Ve Allah Teala diğer şey kuluma istediği vardır. Ona göre namaz bütünlükle Allah'a tariften, Allah'ı ezemetleştirmeden, Allah'ın şerini uzak tutmaktan ibaret olan bir ibadettir. Namaz hamsı tarifdir. İster rukuda, ister secdede, ister teşehhütte, ister qiyamda, Fatiha suresinde insan Rabbini ucaldır, Rabbini tarif edir, Rabbinin şerini uzak tutur. O cahitden de namaz büyük ezemetli bir ibadettir. Peygamberimiz sallallahu aleyhi ve sellem rukudan başını kaldıranda böyle dua ederdi. Rabbena ve lekel hamd min es-semavati vel ard ve mil ma şi'te min şeyin ba'd ahli es-sena vel mecd. Ehakku ma kale el-abdu kulluna lekel abd. Allahümme la emani lima atayt ve la mu'ti lima menat ve la yenfuz el-cette min kel-cette. Ve Allah Resulü diyerdi ki başını kaldıranda ey Rabbim hamd senedir. Göğler dolusu, yer dolusu, onların arasında olanların ve bundan sonra dilediğin şeylerin dolusu hamd senedir. Ey tarif ve şeref sahibi, bendenin söylediği kimi biz hamımız senin kulunuk. Allah'ım senin verdiğine mani olacak. Mani olacağın olacağını da, mani olduğunu da verecek hiçbir kes yoktur. Hiçbir hürmet sahibine senin yanında hürmet fayda vermez. Allah Resulü sallallahu aleyhi ve sellem bu duanı rükudan kalkanda diyerdi. Ve hemsinin teşehhütte Allah Resulü sallallahu aleyhi ve sellem diyerdi inneke hamidun mecid. Hakikaten sen tarife layıksan şanın ucadır. Şan şöhretlisin. O cehetten de namaz bütünlükle Allah'a tarifler ibarettir. İbn-i Qayyim rahimahullah buyurur ki Allah Azze ve Celle'nin El-Mecid adının en güzel forması El-Hamid ismiyle yanaşı gelmesidir. Necə ki Hud suresi 73. ayet Allah Teala buyurur ki قَالُوا اَتَعْجَمِينَ مِنْ اَمْرِ اللّٰهِ رَحْمَتُ اللّٰهِ وَبَرَكَاتُهُ عَلَيْكُمْ اَحْلَ الْبَيْتِ اِنَّهُ حَمِيدٌ مَجِيدٌ. Melekler dediler ki İbrahim Aleyhisselam'a dediler bunu melekler. Yani siz Allah'ın emrine tezüm edirsiniz. O zaman ki melekler İbrahim Aleyhisselam'ı müjdeleyende evladla İbrahim Aleyhisselam tezümlenir. Ki benim yaşlı çağımda necə evladım olabilir? Yoldaşım kısır olduğu halde necə evladım olabilir? Allah Teala deyir ki siz, melekler deyir ki siz Allah'ın emrine tezüm edirsiniz. Allah'ın rahmeti ve bereketi sizin üzerinizde olsun ey vehli. Hakikaten Allah tarife layıkdır ve şani uzadır. Ve şan şöhretlidir. O cahitten de insan her namazın ahırında, her namazda teşebbüde deyir ki İnneke hamidun mecid. Hakikaten de sen tarife layıksan ve şan şöhretlisin. O cahitten de Allah Subhanehu ve Teala'nın El-Mecid ismi geniş sifatlara malik olan demektir. Allah Teala hayrinde, bereketinde geniş olan demektir. Vermesinde geniş olan demektir. Ve kulun en şerefli halı odur ki kul daima Rabbini azametleştirsin. Rabbini tarif etsin ve onun şanını uzat tutsun. Ve bunların içerisinde en azametlisi kulun Rabbini tarif etmesi, şanını uzat tutması Kur'an okumağından başlayır. Ve insanın Kur'an-ı Kerim'i tilavet etmesi Rabbini tarif etmesinden sayılır. Çünkü Kur'an-ı Kerim özü şanlı bir kitaptır. Şanı, şerefi, kadir kıymeti büyük olan bir kitaptır. Allah Teala Kur'an-ı Kerim hakkında buyurur ki Bel huve Kur'anun mecid fi levhim mehfuz. Buruç suresinde. Eksine o şanlı Kur'an'dır. Levhim mehfuzdadır. Başka ayda buyurur ki Kaf suresinde Kaf vel Kur'anil mecid. Kaf ve şanlı Kur'an'a and olsun. Ona göre Kur'an-ı Kerim mecid sayılır ki şani uca olan bir kitap sayılır ki çünkü onun qədir qiyməti şani ucadır, məkanı əzəmətlidir və o kitabda heç bir batıl yoxdur.
evvelinden sonuna kadar ve hikmet sahibi olan, tarife layık olan Allah Teala tarafından inmiştir. Buhari'deki sahih hadiste Peygamberimiz sallallahu aleyhi ve sellem buyurur. Hadise Ebu Hureyre radıyallahu anh rivayet edeyim. İnne lillahi melaiketen yetufuna fi turuku yeltemissuna ehle zikri. فَإِذَا وَجَدُوا قَوْمًا يَذْكُرُونَ اللّٰهَ تَنَادَوُ هَلُمُّوا اِلَى حَاجَتِكُمْ. Diyor ki Allah'ın yeryüzünde gezip dolaşan zikir ehlinin meclislerini aktaran melekleri vardır. فَيَحْفُونَهُمْ بِأَجْلِهَتِهِمْ اِلَى سَمَاءِ الدُّنْيَا. قال فيسألهم ربهم عز وجل وهو أعلم منهم ما يقول عبدي. قال تقول يسبحونك ويكبرونك ويحمدونك ويمجدونك. قال فيقول هل رأوني؟ فيقول لولا فيقولون لا والله ما رأوك. Diyor ki ve hemen melekler dünya semasına kadar kanatlarıyla o zikir ehlini ehatiye alırlar. Allah Teala soruşar ki bildiği halde kulların neydir? Ve melekler diyor ki ey Rabbimiz seni tesbih edirler. Subhanallah deyirler. Ve seni tehmid edirler. Elhamdülillah deyirler. Ve seni tekbir edirler. Uca tuturlar. Allah Ekber deyirler. Allah Teala diyor ki meğer onlar beni görürler mi? Melekler diyor ki hayır ya Rab. Seni görmüyorlar. Allah Teala diyor ki eğer onlar beni görseydiler neyse. Melekler diğer şey ya Rabbi. Onlar seni görseydiler. Seni daha çok ibadet eder. Daha çok tezim eder. Daha çok seni tesbih ederdiler. Sonra Allah'tan soruşlar ki meleklerden. Onlar kullarım ne istiyorlar? Melekler diğer ki senden cenneti istiyorlar. Allah da diğer ki onlar cenneti görürler mi? Ve melekler diğer ki hayır ya Rabbi. Cenneti görmüyorlar. Allah sıfatı diğer ki onlar cenneti görseydiler necə olardı? Melekler deyirdi ki ya Rabbi onlar cenneti görseydiler daha çok həris olardılar onu kazanmağa ve daha çok rəğbət göstərirdiler cenneti elde etmeye. Ve sonra soruşur ki Allah subhanahu teala bəs onlar neden sığınırlar mənə? Neden sığınırlar mənə? Melekler deyir ki, cehennemden sığınırlar sənə. Deyir ki, Allah subhanahu teala, bəs onlar cehennemi görürlər mi? Ve melekler deyir ki, xeyr yara. Onlar cehennemi görmüyorlar. Allah subhanahu teala buyurur ki, onlar cehennemi görseydiler, daha çok Allah'a sığınardılar, daha çok korkardılar cehennemden, daha çok ondan korunardılar. Ve sonra Allah azze ve celle buyurur ki, o halde şahit olun ki ben onları bağışladım. Ben o kullarımı bağışladım. Ve meleklerden biri diyor ki ya Rab orada bir nefer var. Öz ihtiyacına göre gelip. Yani zikir meclisi için gelmeyip. Başka bir işi vardı öz ihtiyacına göre gelip. Allah Teala diyor ki onlar öyle bir kestlerdi ki onlarla oturan bedbaht olmaz. Onlarla oturup duran bedbaht olmaz. Onların hürmetini o da bağışlayıram. Yani onlara göre onu da bağışlayıram. O cəhətdən de kardeşler, zikir məclisi, Allah'ı zikretmək, Allah'ın şəhrini uca tutmaq, gör necə əzəmətli bir Allah'ın sevgisini kazandıran əməllərdəndir. Allah tarafından istəyirəm ki, Allah subhanahu teala bizi daima Allah'ı zikredən, onu şükredən qullarına etsin. Subhanakallahumma bihamdik. Eşhedü en la ilahe illallah, estağfuruka ve etûbü ileyk.